Ya Hüseyin, can sənə qurban düşmüşəm, toprağa attan yetişim. Dadimə bir an düşür ələ qardaş qanlı başım. Üzbər ox, annımı dəldi dadimə. Fatimə gəldi bükülən, qəddi düzəldi, dedi mənə oğlum sinəmə gəl. Oxdu cismimdə cərahət yaralar, etmür əziyyət məni su, etdi xəcalət südəmər əlidən mən utanıram. O yanır ətəşdən mən yanıram.